Azərbaycan Dövlət Akademik Musiqili Teatrın aktyoru Məhərrəm Qurbanovun səhhətində problem yaranıb. Big Az Qafqaz İnfoya istinadən xəbər verir ki, o beyin insulti keçirib. Aktyor dərhal mərkəzi klinik xəstəxanaya yerləşdirilib. Məhərrəm Qurbanovun qızı Aytən Qurbanovanın sözlərinə görə həkimlər onun atasına 72 saat vaxt qoyublar. Qeyd edək ki, Məhərrəm Qurbanov 1996-cı ildən Azərbaycan Dövlət Akademik Musiqili Teatrında çalışır. Saysız-hesabsız tamaşalarda müxtəlif obrazlar canlandıran sənətkar Qız Qalası, Ərazi, Ayrılıq İmiş, Axırıncı Yol, Son Nəfəsədək və sair filmlərdə rol alıb.